5-ci sinif dərsliyindən səhifə 123. Mövzumuz deməli çevrə dairədir və onun davamıdır. 5-ci tapşırıqda rəngli kağızlardan dairələr kəsin. Dairənin üzərinə müxtəlif ölçülü mərkəzi bucaqlar çəkin. Dairəni bu bucaqlara görə müxtəlif hissələrə bölün. Burada sadəcə olaraq dairəni kəsirik. Daha doğrusu əvvəlcə kağız götürürük. Kağızın üzərində bir mərkəz nöqtə təyin edirik. Dairəni çəkəndə qeyd etdiyimiz kimi və ona uyğun hər hansı bir ölçüdə dairəni çəkirik. Həmin kağız üzərində dairəni qeyd edirik. İt ucunu həmin nöqtə üzərində qoyaraq. Dairəni çəkdikdən sonra bu dairə üzərində müxtəlif deməli verilən bucaqlara uyğun bucaqları qeyd etməklə deməli üzərində xətlər çəkirik. Yəni burada diqqət yetirdiyiniz kitabın üzərində tam olaraq bu şəkildə mərkəzdən keçən bir diametr çəkilib və bu diametrin bir tərəfi 0 dərəcə və yaxud da 360 dərəcə kimi qeyd olunub, digərində isə digər tərəfində 180 dərəcə qeyd olunub. Və burada mərkəzin nöqtəyə əsasən transportör vasitəsi ilə bucaqları ölçərək həmin orada qeyd olunan bucaqlara baxaq. Yəni, ümumilikdə biz bilirik ki, dairənin da, burada da, bu nöqtə üzərində daxili bucağı 360 dərəcədir və ümumilikdə qeyd olunan bucaqlar 0 dərəcədən 360 dərəcəyə qədər göstərilmişdir. Hansı ki, birinci 30 dərəcə. Yenə mərkəzi ilə üst-üstə düşməlidir həmin nöqtə ilə transportörda və 0-dan 30-a qədər baxırıq və nöqtəni qeyd edirik. Həmin dairənin kənarın xətti ilə, yəni burada dairənin üzərində, yəni daha doğrusu çevrə üzərində, çəkdiyimiz çevrə üzərində nöqtəni qeyd edərək həmin nöqtədən mərkəzə doğru xətt çəkirik. Bu olacaqdır 30 dərəcə. Sonra isə eyni qaydada davam edirik. Həmin, daha yaxşı olar ki, həmin deməli, eyni qayda üzrə diametrlər çəkək. Yəni, birbaşa diametrlər çəkək. Biz onun bu xəttin qarşısındakı 210 dərəcəyə uyğun olacaqdır. Diqqət edirsək, buradan 30 dərəcə isə, demək ki, 210-dan da 180 çıxanda 30 dərəcə olacaqdır. Yəni, buradan da və yaxud da 180 üzərinə 30 gəlsə 210 dərəcəyə uyğun gələcəkdir. Yəni, hər birini həm deməli, bu xətt üzərində və yaxud da digər tərəfdə ayrı-ayrı ölçməkdənsə, yəni bir istiqamətdə ölçü və birbaşa həmin qeyd etdiyimiz istiqamətdən birbaşa diametrlər çəkməklə bu nöqtədən keçən, mərkəzi nöqtədən keçən diametrlər kəsməklə qeyd etmək kifayətdir. Eyni zamanda 60 dərəcə qeyd olunub. 60 dərəcə yenə də transportörü çevrənin mərkəz nöqtəsinin üzərinə gətiririk. Daha sonra üst-üstə düşdüyünü görürük xəttlə. Sonra isə 60 dərəcəyə baxırıq. Bu nöqtəni qeyd edirik. Sonra isə çevrənin deməli, kənar nöqtəsi ilə, yəni çevrə üzərində həmin nöqtəni, həmin istiqamətdə nöqtəni gətiririk və eyni istiqamətdə çevrəyə bir yeni bir diametri çəkirik. Bu da olacaqdır 60 dərəcə. Sonra isə 30-30 artdığı üçün bu da olacaqdır 240 dərəcəyə uyğun gəldiyini görürük. Yəni 30-30, yəni üstdə nə qədər, neçə dərəcə artıraq davam edirsə, 180-dən sonra da, yəni eyni qaydada 360 dərəcəyə doğru artaraq davam edəcəkdir. Yəni hər birini ayrılıqda çəkməyə ehtiyac yoxdur. Və yaxud da çəksəniz də yenidən də eyni bir formada almış olacaqsınız. 90 dərəcəyə baxırıq. Yenə mərkəzlə 90 dərəcəni qeyd edirik. Nöqtəni qeyd edirik və həmin nöqtədən diqqət edirsək, nöqtə üzərinə birbaşa xətti çəkir, diametri çəkir. Bu da 90 dərəcəyə uyğun gələcəkdir. Və burada isə 270 dərəcə olaraq qeyd edirik. Yəni 30-30 artırırıq. Və burada yenidən 120 dərəcə qeyd olunubdur. Mərkəzi nöqtəni qeyd edirik və 120 dərəcəyə baxırıq. Və üst-üstə düşdüyünü görsək, 120 dərəcə bu hissədə olacaqdır. Və həmin nöqtədən çevrənin, çevrə üzərində
Mərkəzi doğru və mərkəzdən keçən, daha doğrusu, diametrini çəkirik həmin nöqtə istiqamətində. Yəni, diqqət yetirməliyik ki, hər iki tərəfdə düz xətt çəkək, yəni bu xəttin əyri olmalıdır, qarşı tərəfdəki, yəni digər tərəfdəki dərəcə ölçülərinə təsir edə bilər 300 dərəcə. Yəni, əslində bunların hər birini ayrı-ayrı çəkməlisiniz, daha doğrusu. Ancaq mən birbaşa daha asan olması üçün bu şəkildə diametrlə çəkməklə hər iki dərəcəni qeyd etmiş oluram. Və 150 dərəcə. Yenə də 150 dərəcəni eyni qaydada mərkəzi ilə üst-üstə qururuq. 150 dərəcəni qeyd edirik və həmin nöqtədən istiqamətində, yəni o nöqtədən hesablamaqla mərkəzdən keçən diametri çəkərək tamamlayırıq. Və bu da olacaqdır 150 dərəcə, digəri isə 330 dərəcə olmaqla bu çevrə dairə verilən, deməli verilənlərə görə dairə və onun üzərində qeyd olunmuş dərəcə, müxtəlif dərəcəli bucaqları çəkmiş olduq. Və bundan sonra, yəni eyni qaydada bu şəkildə rəngli kağızlar üzərində çevrəni çəkirik və yaxud da dairəni çəkirik və biz həmin dairəni kağız üzərində kəsərək, sonra isə həmin hansı ki, hər hansı bir bucağı həmin rəngli kağızların üzərində, yəni qeyd etməkdən əlavə hər hansı bir bucağı kəsib götürməklə də həmin kağız üzərində qeyd edə bilərik. Müxtəlif hissələrə kəsməklə, hansı ki şəkildə verilibdir. Yəni, bu qaydada ölçdükdən sonra rəngli kağızları da eyni ilə bu şəkildə çəkirik və istədiyiniz bucaq ölçüsünə görə müxtəlif hissələrə bölə bilərsiniz, yəni rəngli kağızlar üzərində. 6-cı tapşırığa baxırıq. 6-cı tapşırıqda birincisində şəkildəki üst bucaqları hərflərlə işarə edin. Üst bucaqların hər bir tərəfinin çevrənin radiusu və ya vətəri olduğunu yazın. Əvvəlcə şəkildəki dairəni çəkək və deməli, daha doğrusu çevrəni çəkək və təxminən belə bir şəkildə qeyd etmiş olduq və bu üç bucaqlar hərflərlə işarələyir. Burada O nöqtəsi, mərkəzi nöqtəni O nöqtəsi kimi qeyd edək. A, B, C, D. Və bu üç bucaqların hansı adlarını baxaq. A, O, B üç bucağı. A, O, B və C, O, D üç bucağı. Üç bucaq, C, O, D. Üç bucaqları qeyd etdik. Üst bucaqların hər bir tərəfinin çevrənin radiusu və ya vətəri olduğunu yazın. Deməli, əvvəlcə baxırıq. Birinci, üst bucaq A, O, B-yə. Üst bucaq A və B-nin tərəflərinə baxırıq. O, B, gördüyünüz kimi, mərkəzdən çevrə üzərində qeyd olunan nöqtə arasındakı məsafədir. Hansı ki, bunlar radius adlanır. O, A və O, B üst bucaq A, O, B-nin tərəfləri olduğu üçün bu tərəflər eyni zamanda bu çevrənin radiusudur. Radius. O, daha doğrusu, A, B isə vətəridir. Yəni, diqqət edirsək, çevrənin hər hansı iki nöqtəsini birləşdirən düz xətt parçasıdır və bu vətər adlanacaqdır. A, B, vətər olacaqdır. İndi isə növbəti çevrənin radiusu və vətəri olduğunu qeyd etdik. İkinci üst bucaqda isə üst bucaq C, O, D-yə. Baxırıq. Üst bucaq C, O, D-dən deməli burada yəni mərkəzdən çevrənin hər hansı xətti üzərində çevrə üzərində olan məsafəyə qədər olan düz xətt hissəsinə baxırıq. O-dan C-yə qədər O, C və O-dan D-yə qədər. Yəni, mərkəzlə çevrə üzərində hər hansı iki nöqtə arasındakı məsafə. Bu, olacaqdır radius. O, D. Radius. Vətər isə
CD. Yani yine de çevre üzerinde her hansı iki nokta arasındaki mesafe. Yani bu da CD vektörüdür. Yani verilen şartlara göre artık bunu kurmuş olduk. İkinci, tepeleri çevrenin o merkezinde olan üçbucakları ölçün. Yani burada tepeleri çevrenin o merkezinde olan bucakları ölçün. Dikkat edirsek, yani burada bucakları müxtəlif formada verilibdir. Müxtəlif bucaklardır və burada göstereceğim ancak dərəcə ölçüsünü həmin kitab üzerinde ölçmək lazımdır. Yani burada əgər düz qat üzerinde dikkat edirsək, əgər C, O, A bucağı. Yani burada C, C, O, A bucağı. C, O bucağın bilmək üçün mərkəzi C, O hissəsinə. Yani O nöqtəsində qeyd edərək, yəni sıfırla, sıfırdan başlayaraq A'da, yəni hansı neçə dərəcədə bitdiyinə baxarıq. Burada görər ki, həmin dərəcə 93-94 dərəcə təxminən uyğun gələcəkdir burada. Ancaq kitabınızda isə mən həmin onu ölçmək üçün mən ...90 dərəcəyə uyğun olduğunu hesabladım. Təxminən 90 dərəcədir. Yəni burada ona görə göstərirəm ki, siz də kitabda mərkəzi nöqtəsi, mərkəzi bucağı necə ölçməlisiniz. Və yenə də eyni qaydada bütün hər birində mərkəzi transportörün mərkəzi nöqtəsini yenə adi qaydada necə ölçürüksə, həmin sıfırdan bucağın digər tərəfinin hansı dərəcə ölçü üzərinə düşdüyünə hesablayaraq tapa bilərik. Və burada isə yenə də mərkəzə qeyd edərək mən onu dərəcə ölçüsünü tapım. 120 dərəcəyə uyğun olacaqdır. Yəni bucaq C, O, D. Bucaq C, O, D 120 dərəcəyə uyğundur. Növbəti bucağa baxaq. B, O, D bucağı. BOD bucağı olacaqdır. Təxminən 50 dərəcəyə yaxındır. Bucaq BOD. Bucaq BOD təxminən 50 dərəcəyə yaxındır. Siz bunu kitabınız üzərində daha dəqiq yoxlaya bilərsiniz. Və növbəti sonuncu bucaq olacaqdır AOB bucağı. AOB bucağını ölçmək üçün yenə də mərkəzi gətiririk sıfırdan. Hansı bucaq üzərində qeyd olunursa həmin bucağa uyğun hesablayarıq. Sıfırdan 100 dərəcə. Bucaq A, O, B 100 dərəcəyə uyğun gələcəkdir. Yəni beləliklə mərkəzində, yəni o mərkəzində olan bucaqların dərəcə ölçüsünü də hesablamış olduq. Yəni bucaq C, O, A 90 dərəcə, C, O, D 120 dərəcə, B, O, D yəni 50 dərəcə və AOB 100 dərəcədir. Hansı ki, mən bu çevrəni üzərində verilmiş nöqtələrə uyğun olaraq bu şəkildə adlandırmışdım. Yəni, buna əsasən verilən bucaqları ölçmüş olduq. Yəni, bu C, O, A 90 dərəcə, C, O, D, C, O, D 120 dərəcə, B, O, D 50 dərəcə, A, O, B 100 dərəcə olaraq qeyd etmiş olduq.
7-ci tapşırığa baxırıq. 7-ci tapşırıqda tərəfinin uzunluğu 8 cm olan kvadrat formalı kağız vərəqdən ən böyük diametri dairə kəsilmişdir. Bu dairənin diametri neçə santimetr olar? Demək ki, burada diqqət etdirsək. 7-ci də. Belə bir kvadrat və bu kvadrat daxilində ən böyük diametrli dairə kəsim. Sərgəsi salındı. Və diqqət etirsək, mərkəzi nöqtəni qeyd edirik. Diqqət etirsək, burada 4 tərəfin hər birində də bu dairə toxunur. Ancaq nəzərə alaq ki, A, B, C, D kvadratının tərəfi 8 cm-dir. Hər bir tərəfi 8 cm-dir. Yəni, biz bilirik ki, kvadratın bütün tərəfləri bərabərdir. Əgər bu dairənin diametri neçə santimetr olar? Nəzərə alsaq ki, burada da toxunur və çevrənin diametri onun mərkəzdən keçən bətəridir və yaxud da mərkəzdən keçən düz xətt hissəsi çevrə diametri adlanır. Yəni, nəzərə alsaq buradan, görərik ki, yəni, biz bilirik ki, kvadratda da deməli, həmin məsafələri qarşıq paralel olduğu üçün məsafələr də eyni olacaqdır. Yəni, bu kvadratda düzbucaqlıda olduğu kimi qarşı tərəfləri bərabər və paraleldir. Demək ki, BC AD-yə paraleldir. BC paraleldir AD-yə. Eyni zamanda BC bərabərdir AD-yə. Yəni, ölçülər də bərabərdir. Yəni, digər qarşı tərəflər, yəni AB paraleldir CD-yə, AB də bərabər olacaqdır CD-yə. Yəni, bu tərəflər həm bərabər, həm paraleldir. Digər tərəflər də həm bərabər, həm paraleldir. Demək ki, həmin nöqtələr, yəni burada neçə dənə nöqtələr qeyd olunsa da, onlar arasındakı məsafələr dəyişməz olaraq qalacaqdır. Yəni, paralellik onu göstərir ki, paraleldirsə, bu deməkdir ki, aralarında məsafə dəyişməz olaraq qalacaqdır. Bu zaman deyə bilərik ki, bu çevrənin diametri kvadratın tərəfinə bərabər olacaqdır. Yəni, bu diametr eyni zamanda D bərabər olacaqdır AB tərəfinə və yaxud da kvadratın tərəfi. O da olacaqdır 8 cm. Demək, bu dairənin diametri 8 cm olar. Növbəti 8-ci tapşırığa baxırıq. 8-ci tapşırıqda. Düzbucaqlı formalı lövhənin üzərinə hər birinin diametri 3 cm olan 3 dairəvi lövhə şəklində göstərilən qaydada düzülmüşdür. Düzbucaqlının ölçülərini tapın. Əgər baxaq, burada. Təxminən bu şəkildə verilən 3 dənə dairə var və mərkəzi nöqtələri var. Mərkəzdə deməli, eyni bir dairədir. Təxminən bu şəkildə. Burada çəkəndə fərqli deməli, ölçüdə olduğunu üçün onu nəzərə almaya kitabınızda eyni ölçüdədir. Mən sadəcə olaraq tez çəkim deyə fərqli ölçülərdə alındı. Demək ki, burada əvvəlcə baxırıq. Hər birinin diametri 3 cm. Yəni, buradan bura məsafə 3 cm. Buradan bura qədər məsafə 3. Yəni, hər birində eynidir. Və bu düzbucaqlının ölçüləri tələb olunur. A, B, C, D. Əgər biz bilirik ki, çevrənin daxilinə çəkilmiş radiusu, istənilən nöqtələrdə çəkilmiş radiusları müxtəlif sayda ola bilər, sonsuz sayda çəkmək olar radiusu və bu radiusdan hər biri ölçüsü eynidir. Əgər buradan bura qədər diametri 3 cm isə, eyni zamanda mərkəzdən keçən diametrləri də eyni olacaqdır. Yəni, hansı ki, biz bilirik ki, mərkəzdən keçir və 2 radiusa bərabərdir. Necə ki, çevrənin daxilinə çəkilmiş radius bərabərdirsə, çəkilən diametrlərin ölçüləri də bərabər olacaqdır. Və diqqət edirsə, bu
nöqtələrdə kəsişir, üst-üstə düşür və biz də bilirik düz bucaqlı formalıdırsa lövhə. Bu zaman düz bucaqlıda necə ki qarşı tərəflər paraleldir, bu o zaman buradakı məsafələr də hər birində eyni olacaqdır. Yəni fərqli məsafədə ola bilməz. Yəni iki nöqtədə də bura kəsişirsə, demək ki bu eyni zamanda həm də diametrdir. Bizə məlum olan bir çevrənin diametri məlumdur ki 3 cm-dir. Əgər buradan bura qədər olan məsafə bir-birinə bərabər olduğu nəzərə alsaq, demək ki bu düz bucaqlının tərəfi də AB tərəfi də qarşı tərəfinə, yəni digər CD tərəfinə bərabər olduğunu bilirik və o da 3 cm-ə bərabərdir. Deməli bu düz bucaqlının eni 3 cm-ə bərabərdir. Əgər 3 dənə dairədirsə, demək ki 3 dənə belə bir diametri var. Onları birləşdirsək, eyni zamanda uzunluğundan bərabər olan, yəni düz xətt olacaqdır ki, çünki yenə də qeyd edirəm, paralellik əlaməti. Paralellik ona görə idi ki, həmin nöqtələr arasında istənilən sayda nöqtələr qursaq da, həmin nöqtələr arasında məsafələr eyni olacaqdır. Yəni, əgər burada diametr buradan bura qədər ümumilikdə götürsək, həmin bu düz xətt, bu mərkəzdən keçən düz xətt 3 çevrənin daxilindən keçən düz xətt eyni zamanda bu düz bucaqlının uzunluğuna bərabər olacaqdır. Deməli bunun üçün 3 dənə dairədirsə, demək ki uzunluğunu tapmaq üçün yəni qarşı tərəf AD bərabərdir BC-yə, bu tərəf qarşı tərəfinə bərabərdir və o da 3 vur 3 olacaqdır. 9 cm. Yəni bunun nə üçün bərabər olduğunu nəzərə alsa, yəni müəllim soruşsa, onda deyərik ki, paralellik əlamətinə görə. Çünki paralellik əlamətində bütün məsafələrdə eyni olacaqdır. Yəni bütün nöqtələrdə məsafələr eyni olacaqdır. Ona görə də biz artıq bunu uzunluğuna bərabər götürərək. Bu zaman artıq bizə düz bucaqlının ölçülərini tapmış olduq. Yəni görürük ki, biz düz bucaqlının eni 3 cm, uzunluğu da 9 cm olacaqdır. Növbəti tapşırığa baxırıq. Bu 9-cu tapşırıq. Verilən nöqtələrdən hansı çevrənin mərkəzi ola bilər? Diqqət etsək, müxtəlif deməli belə bir çevrə çəkilib və onun daxilində deməli, əgər belə də qeyd edə bilərik, pərqə vasitəsilə də yoxlaya bilərsiniz. Ancaq gözlə də açıq aydın görmək mümkündür ki, mərkəzdə dediyimiz kimi necə ki biz səsləndiririk, tam mərkəzdə yerləşən nöqtə bu çevrənin mərkəzi ola bilər. Yəni, bu Y nöqtəsidir. 10-cu tapşırığa baxırıq. AB çevrənin diametridir. Şəkildə verilən bucaqlara görə sual işarəsinə uyğun bucaqları tapın. Aşıq bucağının ölçüsü sizə necə kömək edir? Və belə bir şəkildir. Çevrə qurulub və diametri çəkilib. Və burada bir bucaq şəkildə bucağın sual işarəsinə uyğun bucaq. Burada 110 dərəcəli bucaq qurulub, qeyd olunub. Mərkəz O nöqtəsi, A, B nöqtələri qeyd olunubdur. Burada diqqət yetirsək, ikinci bucağın neçə dərəcə olduğu bizə məlum deyil. Bunu tapmaq üçün, əgər ümumilikdə baxsaq, bir düz xətt kimi. Bilərək ki, A, O, B bucağı, bucaq A, O, B açıq bucaqdır. Yəni düz xətt açıq bucaqdır və bu 180 dərəcəyə bərabərdir. Açıq bucaq bölündüyü bucaqların dərəcə ölçülərinin cəminə bərabərdir. Yəni açıq bucağın dərəcə ölçüsü. Yəni bu deməkdir ki, iki bucağa bölünübdür. Bucaqlardan biri 110 dərəcədir, digər isə bilmirik. Ancaq biz bilirik ki, bu ümumilikdə 180 dərəcəyə bərabərdir. Bu zaman bizə məlum olmayan bucağı tapmaq üçün 180-dən çıxarıq, bizə məlum olan digər bucağın dərəcə ölçüsünü, 110 dərəcəni alarıq 70 dərəcə. Demək ki, bu 70 dərəcəyə bərabərdir. Növbəti şəkildə də
Siz dəftərinizə əgər qeyd edəcəksinizsə, yaxşı olar ki, burada pərqərdən istifadə etməklə dairələri çəkin. Yəni, əliniz öyrəşsin daha doğrusu. Burada kitabımızda belə bir şəkil verilibdir və müxtəlif uzaqlardır. 60 dərəcədir. Mərkəz O nöqtəsi və sual işarəsi 100 dərəcədir və sual. Yəni, əgər biz ümumilikdə baxsaq, ümumilikdə bu hissəyə baxsaq, A, O, B bucağı. Yenə də burada A, O, B açıq bucaqdır və 180 dərəcəyə bərabərdir. Yəni, birinci misalda necə etmişdik? Eyni qaydada. Bu tərəfə baxsaq, 180 dərəcəyə bərabərdir ümumilikdə. Bir bucağı 60 dərəcə olarsa, ikinci, yəni ikisi birlikdə 180 dərəcədirsə, bu zaman 180-dən çıxarıq, bizə məlum olan bucağın dərəcə ölçüsün, 60-ın. Alarıq 120 dərəcə. Demək ki, bu bucağın dərəcə ölçüsü 120 dərəcədir. Növbəti ikinci tərəfə baxsaq. Ümumilikdə bu tərəfdə yenə də açıq bucaq kimi götürərik. Bu, yəni daha doğrusu açıq bucaqdır və bizim bilmədiyimiz sual işarəsi olan dərəcə ölçüsü ilə 100-ün cəmi bu 180 dərəcəyə bərabərdir. Neçə dərəcə olduğunu bilmək üçün ümumiyyətlə 180 dərəcədən çıxarıq. Bizə məlum olan bucağın dərəcə ölçüsü 100-ün. Buradan alarıq 80 dərəcə. Bizə burada məlum olacaqdır ki, 80 dərəcəyə bərabərdir. Yəni, buradan artıq verilən bucaqların dərəcə ölçüsünü tapdıq. Yəni, açıq bucağın dərəcə ölçüsü sizə necə kömək etdi? Yəni, bizə məlum olan açıq bucaq məlum idi və biz bilirik ki, açıq bucağın dərəcə ölçüsü onun bölündüyü bucaqların dərəcə ölçülərinin cəminə bərabərdir. Yəni, biz artıq açıq bucağın dərəcə ölçüsünün 180 dərəcə olduğunu bilirik. Bölündüyü bucaqlardan biri 100 olduğu üçün digər bucağı tapmaq üçün açıq bucağın dərəcə ölçüsündən çıxarır. Yəni də eyni ilə digər bucaqların tapılmasına da bu qaydada istifadə edirik. Yəni bu şəkildə bizə kömək etmiş oldu.